Сейчас будете орать, даже холодильники и печки вытащили. İşğalçı Rus ordusunun əskərləri mülki evlərdən oğurladıqları qaz sobası, soyuducu və bu kimi məişət avadanlıqlarını özlərinin mövqeləndiyi yerlərə yığıblarmış. Ukrayna Silahlı Qüvvələrinin əks hücumu ilə oğurladıqları bütün avadanlıqlarla birlikdə silah sursatlarını da işğalçılar ataraq qaçırlar. Тут у нас поинтереснее. Вонючая зетка фирменная. Кофейный кодрик. Буржуйка, готовимся уже греться.